Salam əziz müəllimlər, bugün miqdar bildirən sözlər Quantifiers bölməsindən Time-ın testlərini sizinlə təhlil edəcək. Which of the following is grammatically incorrect? Aşağıdakıların hansı qrammatik cəhətdən səhvdir? Baxırıq. Several, many, a few, few are used with plural nouns. Several, bir neçə, many çox, a few, few az. Bunlar cəm isimlərlə işlənir, düzdür. A lot of çoxlu, lots of, plenty of, enough kifayət qədər, most əksəriyyəti həm sayılan, həm sayılmayan isimlərlə işlənir. A lot of, lots of, plenty of, enough, most can be used with both countable and non-countable nouns. C variantına baxırıq. Bu da düzdür, B. An amount of, the amount of, requires non-countable nouns. An amount of, the amount of, özündən sonra sayıla bilməyən isim tələb edir, düz. Deyə baxırıq ama. A number of can be followed by a countable or uncountable nouns. Yox, a number of deyir ki, həm sayılan, həm sayılmayan isimlərlə işlənir. Ama a number of'dan sonra cəm isim gəlməlidir. Elə variantımız bu olacaq. D variantını götürürük. İdə də deyir, a quantity of or quantities of can be followed by a countable or uncountable nouns. A quantity of or uncountables həm sayılan, həm sayılı bilməyən isimlərlə işlənir. İkinciyə baxırıq. Find out the appropriate variant for the sentences given below. Nowadays, people who enjoy reading newspapers is less than that of 50 years ago. Deyir ki, müasir günlərdə qəzət oxuyan insanlar 50 il bundakilə nisbətən daha azdır. Deməli, people sayılır, a great deal of olmaz. Sonra, burada elə bizim açar sözümüz izdir. Buna götürə biz D variantına baxırıq. Çünki birinci testdə fikir verdiniz, a number of'dan cəm isim cəm xəbər gəlir. Amma z number of'dan cəm isim tək xəbər gəlir. Elə bu is bizim açar ipucumuz olduğuna görə götürük. D variantı ikinci variantda uyğun gəlir. Every few minutes, deməli, ümumiyyətlə every few minutes bir neçə dəqiqədən bir. Every'dən sonra say da ola bilərdi. Məsəl üçün, every 5 minutes, 5 dəqiqədən bir. Düzgün variantımız D variantıdır. Keçirik 3-ə. Find out the wrong variant. Səhv variantı seç. Enough vacant seats. Deməli, enough, kifayət qədər boş yerlər. Enough'dan sonra, deməli, isimdir. Vacant burada ismi təyin edilir. Hər şey düzdür. B-yə baxırıq. Vacant enough seats. Bunu da düz götürürük. C variantı da an enough vacancies. Enough'dan qabaq, enough'dan sonra heç vaxt qeyri öməklik, ümumiyyətlə artikl işləmir. C variantımız səhv variantı. A vacant enough seat düzdür. Enough seat, enough'dan da sonra isimdir, bu da düzdür. Deməli, burada C variantımızdır. Bir də deyirəm, enough, enough'dan sonra nə sağında, nə sonunda artikl olmaz. Bu tip sözlərə so və to da aiddir. So'nun da, nə sağında, nə solunda artikl olmaz. Eləcə də to'nun da, sağında, solunda olmaz. Olar, amma bir şərtdə ki, so, məsəl üçün, so beautiful a girl olar. So, sifət, artikl, sonra isim. To'ya da aiddir. Too complicated a story. Deyir, kifayət, yəni həddindən artıq çətin bir mətn. Keçirik 4-də. Find out the wrong variant. Səhv variantı seç. We could search much of the forest within 4 hours. 4 saat ərzində biz meşənin çoxunu tədqiq edə bildik, gəzə bildik, axtara bildik daha doğrusu. Maçdan sonra biz bilirik ki, sayılmayan isim gəlir, amma sayılan isim də gəlir onun çox hissəsi mənasında. Məsəl üçün, much of the America, much of the table və bu vaxtda fikir verin ki, table, forest dedik. Deməli, isim təkdə tələb edir. Sayıla bilən, yəni ismi təkdə tələb edir. Yəni, much of the book, much of the table, much of the forest, isim təkdə. Yəni, belə işlənə bilir. Keçdik biyə. Most of the wool, elə səhv buradadır. Of-dan sonra təyin edici yoxdur, determine yoxdur. Olmalıydı. Most of the wool has been exported from Australia. Cavab B variantı.
See, the dog followed them, passing by several of the determine var. Her şey okeydi. Kones düzdü. D variantında at this wet market many a fish is fresh. Many a fish beraberdi. Many fish'e. Many a book beraberdi. Many books'a. Many a copy book. Many copy books fikir verirsiniz. Bir de dilen many'den sonra gelir main article ve isim tekte. Ve bu zaman hem de haberimiz de tekte götürürük. Düzdü. Only a few of the candidates guessed the correct answer. Yine only a few determinants da var. Her şey okeydi. 5'e bakırıq. Define the correct phrase. Düzgün frazanı müəyyənləşdir. 1'e bakırıq. An enough challenging task. Bayağı dediğim kimi, əvvəlcə hatırlattığım kimi, as far as I have mentioned, enough'dan qabaq, enough'dan sonra, sağında ve sonunda artikel ola bilməz. Həm də enough'dan sonra sayıla biləncəm, sayılmayan tək simgəl öyle olmağına göre, hətta task'ı da S burada kəmdir. İkiyə baxırıq. Etaf, enough, ask. Bu düzdür. Dörtlü ifadələrdə bir qıraqdakılara baxırıq, bir də ortadakılara. Məsələn, a task, yəni bir uyğunlaşabilir. Tough enough da bu da yəni bir uyğunlaşabilir. Tough enough task yəni düz götürük. 3'e baxırıq. So a sudden courtesy call. Dediyim kimi so'dan, to, enough bunların sağında sonunda olmaz. Belə ola bilərdi. So sudden a courtesy call. Bu da səhvdir. 4'e baxırıq. A much noisy street. Bu da səhvdir. Çünki much özündən sonra müqayisə dərəcəsində tələb eləyir sifəti olmalıdır. Much noisy-yə. 5'e baxırıq. Most unpleasant experiences. Most unpleasant experience. Bilirik ki, experiences sərgüzəş mənasında sayılır. Təcrübə mənasında sayılmır. Yəni, ikisi də okeydir. Deməli, düzgün cavabımız 2, 5, 6, B variantına. 6'ya baxırıq. Define the correct phrase. Düzgün frazaları müəyyənləşdirir. 1'e baxırıq. Plenty of yoxdur. Plenty of blockbusters olmalıdır. Bir səhvdir. Quite a few, yes. Few var deyənə, yes. Deməli, cəmd olmalıydı. Bir də deyirəm, define the correct phrase. 6-cı testə baxırıq. Bir də plenty-nin of-u əksikdir. 2-də few, yes olduğuna görə bir neçə apostrof axırda olmalıydı. Sonra 3-də so more touchable plot. So adi dərəcəndən işlənir. Amma burada so'dan sonra müqayisə var. 4'də several of the tenets'i, yəni determinesi yoxdur. Bu da səhvdir. 5'ə baxırıq. A huge amount of plots. Bilirik ki, amount of sayla bilməyən isimlərlə işlənir. Plot sayılandı olmaz. 6'ya baxırıq. A good many tickets. Bu səhvdir. Mənanı qüvvətləndirir. Elə many tickets'ə bərabərdir. A great many, a good many demək olar. 6 düzdür. Deməli, ancaq 6 C variantı. C variantını götürürük. 7-yə baxırıq. Find out the correct variant. Düzgün variantı seç. Deməli, partners sayılır. Baxırıq, B-də elə olmağına hamısı uyğun gəlir. Amma bir variantına baxırıq. Very a few ola bilməz. Çünki very-dən sonra article gəlmir. Very few olsaydı, hə, biz bunu götürə bilərdik. Birinci hissəsinə görə. Sonra ikinci hissəsinə də baxırıq. A variantı most, enough, much. Elə məntiqlə də bu düzgün gəlir. Deyir, most of my partners thought the duration wouldn't be wouldn't be enough to cover all the information, so much of the presentation was skipped. Deyir ki, bəzi həmkarlarından bəziləri belə fikirləşirdi ki, bu informasiya bu müddət ərzində yerinə yetirilə bilməz. Beləliklə də prezentasiyanın, təqdimatın çoxu yəni üstündən atladıldı. O birilər heç məntiqlə də düzgün gəlmir. 8'e baxırıq. Find out the correct variant. Deməli, of our time was wasted indoor during the holidays because the weather was stormy to go somewhere else. Baxaq burada. D variantı olmaz. Niyə olmaz? Çünki plenty of birbaşa ismə birləşir.
plenty of our time olmaz. Olmalıydı plenty of time. Bu olmaz. Yani burada determine olmalı değil. Sonra time saymayan olduğuna göre many olmaz. A few olmaz. Elə qaldı B ilə E variantı. Burada da ikinci tərəfi enough to go yenə düzgündür. Mənaca da düzgündür. Cavab little-dan yəni düzgündür. Cavab E variantı olacaq. Much of our time. Deməli, bizim vaxtımızın çoxu içəridə sərf olundu tətil ərzində. Çünki hava tufanlı idi. Kifayət qədər tufanlı idi ki, bir yana gedəsən. 9-a baxırıq. Find out the correct variant. Düzgün variantı aşkara çıxar. Also, there are intelligent people in our country have opportunities to realize their ideas. Burada deməli yenə A variantında plenty of-la işlənir olmaz. People sayılır, much olmaz. Sonra opportunities ikinci tərəfi də sayılır, little da olmaz. Elə düzgün variant C variantı elə qaldı, C variantı. Yenə deyir ki, baxmayaraq ki, bizim şəhərdə çoxlu ağıllı adamlar var, ziyalı adamlar var. Onların ancaq bir az hissəsinin imkanı var ki, öz fikir arzularını yəni reallaşdıra bilsinlər. Only a few bərabərdir very few-yə. Quite a few bərabərdir many-yə. Keçirik ona. Find out the appropriate variant for the sentences given below. Yenə uyğun sözləri yerinə qoymalıyıq. Yenə colleagues sayılır. Only a little A variantı olmaz. D variantı much olmaz. Sonra of my time ikinci tərəfinə baxırıq. İkinci cümlədə time yenə sayılır. Few da olmaz. Sonra E variantı da olmaz. Elə qaldı C variantı. Deyir ki, onun kollegalarından çox az hissəsi bilirdi ki, o evlənib. İkinci də nədir? Deyir ki, mənim birinci işimin birinci həftəsi ərzində mən öz vaxtımın çoxunu telefon zənglərinə cavab verməklə keçirdim. Keçirik 11-ə baxırıq. Find out the appropriate variant for the sentences given below. Düzgün uyğun variantları qoyuruq yerinə. Baxırıq. Deməli, people sayılır. Elə hamısı sayıla bilən isimlərdir. Baxaq. Deməli, ikinci tərəfinə baxırıq. Time sayılmır. Deməli, time sayılmırsa, little, less time, elə hamısı da sayılmayanda, onda gərək biz bunun məntiq cəhətinə baxaq. Fewer people die young now. Əgər zən varsa, yenə ipucumuz zəndir. Deməli, biz müqayisə dərəcəsi götürməliyik. Deməli, many olmaz, very few olmaz. E variantında üstünlük the fewest olmaz. Sonra ikinci tərəfində də yenə zən var ipucumuz. Yenə the least olmaz. Only a little heç olmaz. A little olmaz. Elə cavab qaldı C variantı. Fewer people die young now than in the 20th century. İndi 12-ci əsrə nisbətən daha az cavan insanlar ölürlər. İkincidə də deyir ki, I had less time to study than she did, but had better results. Keçirik 12-yə. Find out the appropriate variant for the sentences given below. Yenə uyğun sözləri qoymalıyıq. Deməli, hope salmayandı. Elə attention da salmayandı. Baxırıq. İpucumuza baxırıq. Burada elə deyəsə məntiqlə baxıb tərcümə ilə eləyəcəyik. Deyir ki, alimlərin çox ümidi var ki, xərçəng üçün müalicənin çarəsini tapsınlar. İkinci də deyir, I am afraid you have to repeat it again. Mən qorxuram ki, sən bunu
Qorxuram, yox, burada necə tərcümə eləyək? Üzr istəyirəm, sən bunu yenidən deyir, təkrar eləməlisən. Mən az diqqət yetirdim sən, məhz indicə deyir dediyi və cavab Y variantı olacaq. İyini götürürük. Scientists have much hope of finding a complete cure for cancer. I'm afraid you have to repeat it again. I paid very little attention to what you just said. A little olmaz. A variantında bu elə çox demək istəyir. Necə çox diqqət yetirdim ki, yenə təkrar eləməlisən, olmaz. Maç heç olmaz. Yəni elə düzgün variant, uyğun variant, iyi variantıdır. 13-ə baxırıq. Find out appropriate variant. Yenə düzgün variantları seçirik. For the sentences given below, some of the people will not attend the ceremony. Have already informed me. İkincidə də people sayılır. Deməli, baxaq. A lot of özündən sonra isim tələb eləyir. B variantında ona görə birinci yerə a lot of qoya bilməz. Burada have already de B variantı olmaz. Sonra İkincidə müqayisə dərəcəsi işlətməyin yeri yoxdur. Çünki to-dan sonra həmişə adi dərəcədə gəlir. More-du, fewer olmaz. Sonra dediyimiz kimi to-dan sonra artikl işləmir. To, fu olmaz. D variantı da cavabımız. Deməli, some of the people will not attend the ceremony. Many have already informed me. İnsanların bəziləri bayrama seremoni mərasimə yəni baş çəkməyəcəklər. Burada ingilislər people sözünü ümumiyyətlə iki dəfə təkrarlığa yol vermirlər, sevmirlər bunu. Deyir ki, yəni insanlar artıq they have already informed me. Onlar yəni deyir, məlumatlandırmışlar məni. We need more volunteers. Bizim daha çox volunteerlərə ehtiyacımız var. Könüllülər deməkdir volunteer. Çox az adam var ki, bizə kömək eləsinlər. Deməli, cavab D variantı. 14-də baxırıq. Find out the appropriate variant for the sentences given below. Deməli, he was able to complete of the article about the words fresh water supply. Fresh water. İkinciyə baxırıq, sayılmayan isimdir. Baxaq. Deməli, ikində plenty-nin of-u yoxdur. D olmaz. Sonra elə a huge amount of sayılmayan isimdən işlənir. Cavab B olacaq. Burada da artiklin çoxu mənasında o artiklin çoxunu tamamlaya bildi və bu da dünyanın təmiz su təchizatı haqqında idi. İki də də deyir ki, çoxlu miqdarda təmiz su 2 metrdir təxminən qalınlığında deyir buzla örtülmüşdür. 15-ə baxırıq. Find out the correct variant. Hawaii has ethnic and cultural diversity than any other state in the US because people from the country settled there. Deməli, from countries, ethnic and cultural diversity. Diversity bildiyimiz kimi sayılmayandır, many olmaz. Bizim yerə ipucumuz var burada than. Deməli, müqayisə dərəcələrdə İ variantında most olmaz. Ya mor olmalıdır, ya für olmalıdır. Amma məntiqlə B variantını götürük. Niyə? Deyir ki, Havayının daha çox etnik və mədəni müxtəlifliyi vardı Amerikanın başqa ştatlarına nisbətən. Çünki insanlar müxtəlif ölkələrdən olan insanlar burada hətta müxtəlif başqa ölkələrdən deyir, olan insanlar da burada məskunlaşmışlar. 16-ya baxırıq. 16-da find out the appropriate variant for the sentences given below. Yenə uyğun gələn sözləri qoyuruq. Cities haven't spent. Burada money-dir. Deməli, E variantdakı many olmaz. Çünki money sayılmayan isimdir. Sonra burada inkarlıq var. İnkar olsa, inkardan sonra təzdən little olmaz. Çünki little-in özü inkarlıqdır.
haven't spent deməli little da olmaz. C variantı, D variantı olmaz. Qaldı A, B variantı, eləmi? Burada da graffiti fewer mi yoxsa less mi? Graffiti burada biz götürəcəyik A variantını. Niyə? Çünki tərcümədə "These cities haven't spent much money removing graffiti." Şəhərlər graffiti də bilirsiniz nədir? Köşə yazıları, divar yazılarını deyir, yox eləməkdən ötürü daha çox pul xərcləməmişlər. 20 ildən bundan əvvələ nisbətən New York'da daha az köşə yazıları vardı. İkinci tərəfinə fikir verin. Xəbər cəmdədirsə, bilirik ki, graffiti həm saylandı, həm saylmayandadır. Were olduğuna görə biz burada less yox, elə fewer verəcək cavab A variantı. 17-yə baxırıq. Find out the correct variant, düzgün variantı tapırıq. Diyə bilirik ki, bu təkibə cəmi eyni olan isimlərdəndir. Escaped from the cages left unlocked last night. Keçən gecə bir qəfəsdən yəni qıfıllanmamış qəfəsdən qaçdı. And so far only. Burada elə həz bizim ipucumuzu da, yəni xəbəri təkdə götür. Nədir onun adı? Quantifier-i təkdə götürməliyik. Çünki xəbərimiz təkdir. If you olmaz, to olmaz. If you olmaz da cavab A variantında. Dear several D escaped from the cages left unlocked last night and so far only one of them has been found. Dear ancaq onların biri, onlardan biri tapıldı. 18-ə baxırıq. Find out the wrong variant. Baxaq. Birə baxırıq. The internet is increasing important means. Means burada tək və cəmi eyni olandı. The internet xəbər təkdə deyil. Xəbər cəmdə deyil, axı təkdədir. Təkdə olduğuna görə mütləq şəkildə artikl qoymalıydı. Olmalıydı. The internet is an increasingly important means of communication. İnternet ünsiyyətin ən vacib vasitələrindən yəni vasitələrindən biri vasitəsidir daha doğrusu. Hətta artan vasitəsidir. Olmalıydı. Is an. İkinciyə baxırıq. Ən az da means. Ən azdan sonra means-in olmağı düzgündür, çünki means dediyimiz kimi tək və cəmi eynidir. Of preventing further flooding would be to deepen the river bed. Burada yenə düzgün götürük, çünki ən azından sonra bilir ki, isim təkdə gəlir. Burada da means-in işləməyi düzgündür. Üçə baxırıq, depredation of the environment is destroying lots of species each year. Burada da species, burada xəbər xəbər izdir, amma lots of species deyir ki, hər il çoxlu növləri dağıdır ətraf mühitdə. Yenə hər şey okeydir. Sonra 4-ə baxırıq. Many plant and animal species. Many plantı deyə bilərsiniz, niyə görə S yoxdur. Bundan sonra animal species-ə görə, yəni belə işlətmək olar. Many plant and animal species. Çoxlu bitki və heyvan növləri kimi işlətmək olar. Bu da düzgündür. Deməli, burada cavab D variantıdır. Yalnız bir burada səhvdir. Artiklin olmamağına görə. 19-a baxırıq. Define the correct phrase. A great deal of money. Düzdür. A huge amount of fresh water. Düzdür. A good many years olmalıydı. A good many years. Dedi ki, a good many years. Elə many years-ə bərabərdir. Sonra many a day. Bu da düzgündür. Bayaq dedi ki, many a day də bərabərdir. Many days-ə. Deməli, ancaq 3 oldu da burada səhv. B variantı all except 3. 3-dən başqa